Bugün bizim prezidentimiz Cənab Ali Başkomandan İlham Əliyev cənabları bizə çox xəbər verdi. Çox xəbər ondan ibarətdir ki, Şuşa işğaldan azad olunub. Biz sentyabrın 27-sindən indiyə kimi gözləyirdik ki, bu şad xəbərləri. Bizim prezidentimiz bu şad xəbəri bizə çatdıranda bizim sevincimizin həddi hüdudu yox idi. Biz çoxdan bu günləri gözləyirdik. Bu gün birlikdə bu şad xəbəri eşitdik. Mən elə bildim ki, Pəncəli də mənim yanımdadır. Pəncəli ilə birlikdəyəm mən. Çox sağ olsunlar qardaşlarımıza bu günü, bu şad gündə bizimlə bir yerdə idilər. Bu şad günü bir yerdə eşitdik. Mən bütün şəhid analarına müraciət edirəm. Bütün şəhid anaları öz başını dik tutsunlar. Bizim prezidentimiz Cənab İlham Əliyev bizim şəhidlərimizi qanını yerdə saxlamır. Bizim şəhidlərimizi qanını artıqlaması ilə alırlar. Sağ olsunlar bizim döyüşçülərimizə, bizim hərbiçi uşaqlarımıza. Sağ olsunlar. Hər gün onları izləyəndə mən həmişə onları televiziyada izləyəndə mən onlara həmişə deyirdim, sizin əllərinizə qurban olaram. Sizin gözlərinizə Tanrı qüvvət versin, sizin qullarınıza qüvvət versin. İnşallah biz bütün turpaqlarımız azad olsun. Biz də şad olaq, şəhidlərimizin qanı yerdə qalmaz. İnşallah bütün turpaqlarımız azad olsa, biz də gedib öz övladlarımızın şəhid olan torpaqlarından götürüb, onların məzarına gətirib tökərik. Onların ruhu da şad olsun. Onlar ölməyiblər. Mən inanmıram Pəncəli ölüb. Mən elə bilirəm Pəncəlinin ruhu o döyüşçülərlə döyüşür.